Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Toylar Kralı titulu ilə tanınan müğənni Manaf Ağayev açıqlaması ilə diqqət çəkib. Lentaz xəbər verir ki, o, səhər mərkəzi proqramında qızıl diş qoydurmağın dəb olmasını lağa qoyub. Vaxt var idi ki, düşük-düşük gedib sağlam dişimizi çıxardıb, qızıl diş qoydururduq. Ağlımız kəsmirdi də, o zaman dəb idi. Bir dəfə efirdə İzzət Bağrovun arxiv görüntülərini göstərdilər. O kadrlarda İzzət böyük pencək giymişdi. Dedim ki, gör, İzzət bu gündədirsə, biz nə gündə olmuşuq?